Bugün elə bir sürpriz hazırlamışam. Hər ikinizə ürəyiniz gedəcək. Sifətə bax da. Nə oldu? Sənin sürprizlərindən qorxuruq biz artıq. Bu olsun qəşəng sürprizlər ne olur hər dəfə. Niyə? Bayramdır. Bu gün xətrimizə dəyir. Yox, yox. Mən ha vaxt sənin xətrinə? Nə vaxt olub xətrinə? Dava da hər sizin verilişdən çıxandan sonra nəsə bir dava dalaşı olur. Niyə gəlirsən onun defrə növbət dəfə? Öz mahnılarımı təqdim etmək istəyirəm. Hər dəfə çəkirəm. Nəsə ki baxımlıdır. Nəsə çəkirəm. Bəli, əlbəttə baxımlıdır, ona şübhə yox. Bu dəfə hər dəfə deyirəm ki, bu dəfə cavabları çox ehtiyatla verəcəm. Amma mən elə bir insan, hə, mən elə bir insanam ki, mənim ürəyimdə nədir, nəyi düz bilirəmsə onu deyirəm. Keçən dəfə Bahar xanımın adını yazmışdınız, bir də başqa bir xanımın. Mən eşitmişdim ayrılıblar. Ondan sonra inanırsınız dava, qırğın Bahar xanımın evində mənə zənglər gəlir. Hamı aləm dəyib bir-birinə. Bahar xanım sən demə ayrılmayıbmış. Keçən dəfə də mənə qəşəng iynəli sözlər dedi burdan. Təşəkkür edirəm. Amma mən Bahar xanımı çox istəyirəm. Mən heç vaxt onu istəmərəm. Xətrinə dəyim. Gözəl gəldiyi xanımdır. Onda hansıydı bu? Ailəsinlə mehriban imiş sən demə. Mən elə bir adam dedim. Mən də inandım. Düz bildiyimi dedim. Səncə hansıymış onda o? Vallah bilmirəm amma Bahar xanım ayrılmayıb. Ağrımayan başı ağrıdırsan. Sən ağrıdırsan mən ağrımayan başımı. Mən nə dedim, sən dedin, sən açdın.